mən o zirvə toplantısını alqışlayıram. O mən düşünürəm ki, orada sağlam qüvvələr var. Orada millətini sevən insanlar var. Orada Azərbaycanda Dağlıq Qarabağın işğaldan azad edilməsinə cəhd edən insanlar var və orada Pənah bəy kimi çox ağıllı, İskəndər bəy kimi insanlar var və biz hər halda onlara mənəvi dəstək veririk. Mən burada yox idim, xaricdə idim. Hər halda mən Qarabağ mitinqinə dəstək verən partiyalardan biri olmuşam və orada da müəyyən adamlar narazılıq ediblər ki, güya ki, biz hakimiyyətin partiyası, hakimiyyət bizi örgədə vora salır. Bu tamamilə yanlış fikirdir. Biz bu Qarabağ məsələsində dövlət başçısından həmişə bir aradayıq. O cümlədən Qarabağın azad edilməsi ilə yaranan bütün təşkilatlarla bir yerdəyik. Biz onlara əlqışlıq. Amma mən heç vaxt imkan verənmərəm ki, xaricdən, conlardan, ermənilərdən Gürcüstanda gedib pul alıb gələn qüvvələrlə bir yerdə olun. Bunu mən özümə təhqir hesab edirəm. Ona görə də mənim bizim partiyamızın amalı ondan ibarətdir ki, dövlətimizi qoruyaq. Dövlət başçısından bir yerdə olaq Ali Başkomandanla. Ali Başkomandana kömək eləyək. Ətrafındakı bu xişnikləri, bu zərər vericiləri, bu oğruları, ondan sonra iki üzvləri, prezidentin əleyhinə iş aparanları, üzdə bir söz deyib, daldayda başqa iş görənlərin hamısını kənarlaşdıraq və Dağlıq Qarabağ məsələsini həll edək. Məqsədiniz bundan ibarət olmur. Yoxsa ki, gedim mən Avropa Şurasından gələn bir cona və bir nə bilim İngilisə şikayət edim ki, Azərbaycanda budur. Bu mənəviyyətsizlikdir. Mən xalqımı, dövlətimi heç bir İngilisə, heç bir erməniyə gedib sata bilməyəcəm.